Hayır. Alena, Cabra. Deməli bu gün bunları təmizləyəcəyik. Havalar sinir. Təmizləyək. Qəşəng bir 3-4 ay bitkənə falan olmasın bunlarda. Əli də bunu gətirdi ki, bunu da təmizləyir. Amma mən əlimdən də mouse istəyirəm. Əliyə deyirəm də mənə mouse ver, Razer'ın mouse'unu vermir. Amma mən bu itkizitli təmizləyirəm. Əbi yox, Əli, bu videodan deyirəm mən sənə. Bax, yemirəm, yedirdirəm Əli. Görürsən bunları. İndi sizə nə lazımdır, onları göstərim. Şampunu göstərdim. Gəlirsiniz zoo mağazaya, yəni ətrafınızda hansı varsa və oradan bu şampunu alırsınız. Ən yaxşısı budur. Yəni sizə deyəcəklər, bahalısı var, ucuzusu var, almırsınız. Ən yaxşısı budur, yəni istifadə elədiklərinin arasında. Bu da yerinə görə dəyişir, 7-8 manat. Bunu da bir dəfə alsanız bir itinizə, yəni bir ilə yaxın gedəcək də. Əgər normal çimizdirsəz, yoxsa durub həftədə bir dəfə yəni çimizdirsəz, bu sizə yaramaz. Yəni az gedər də, yaramaz deyim, az gedər. Bu heç, bu balıq yağıdır, bunu elə-belə verirəm, siz də verə bilərsiniz, tükləri parlaq olur. Bu daraqdan alınalanda, tüklü darağaca da qeyf yalanından pul verməyin, bir dəfə bundan alın. Təbii ki, yəni böyük itlərdən görsün. Qayçıdır. Bu qulağının arxasında tüklər birləşir eləyir. Onu kəsmək üçün falan istifadə edirəm. Çünki qaşındırır o iti. Budur. Bu gənə zad olsa birdən işdir də ola bilər. Olsa olmur, amma birdən olsa onu çıxartmaq üçün. Bu bitkənə üçün spreydir. Çoxdan almışam bunu. O biri barsın o kapsulları indi şəklini qoyacağım. Onu alsaz lap yaxşıdır, amma it çoxdur deyə. Mən bunu alıram. Ya daha doğrusu ondan da alıram. Bundan da varım. Vurarıq sonra. Fen lazımdır mütləq və dəsmal. Əgər tam qurulamasaz, itinizdən iyi gələcək. Sonra deyəsiz ki, bu nətər olur? Mən bunu həm çimizdirdim, həm də iyi gəlir. Yəni tam qurulamalısınız ki, tükü qurusun, yoxsa tükü necə xalça yaş qalanda iyi gəlir. Eyni iyi itdən də gəlməyə başlayacaq. Ona görə tam qurulamalısınız. Və xəstələnə bilər. Ona görə çox dedim, amma qurulayım. Bu qədər. İsti su, isti dediyimdə hardasa 35 dərəcədə falan indi açacağım. Gəlsin, deyidən şlanq çəkmişəm aşağı hamamdan. Burada çimizdirəcəyik. Birinci vaxtı dariyə. Bir miktar şampun. Görsən bir şeffaf. Bak. Əlinizdə verilirsiniz. Bu şampun həm gənə üçündür, həm tüklərini yaxşı yumşaq edir. Həm də uzun müddət, yəni əgər palçığa zədə girməsə, yəni qalacaq ki, təmiz qalacaq. Şampununu yuduq, qarşısın biraz qurulansın, yoxsa bunu dəsmal çatdırmaq olmaz. Biraz qurulansınlar. Gəlin bura. Halçıqa girsə heç nə zibir çıxdı. Alyona, sakit. Alyona! Elvin. Evdə. Elvin gəlir. İndi bunu qurluyuruq, fenliyirik. Bütün həyəti su elədi, gördünüz ki, bütün həyət su oldu. Veli, Cabra. Cabra gör,
Sırazı qatırı, bir səs. İt kızı ki, imkan vermədisin bizə. Ona bak, indi gəz yerə palçıqlı palçıqlı. Və təpə nəzəcəyə, bu səhə o, bu döyülü. Zırman nəfər verir. Belə tutursunuz, parmağınızın tərsi ağzı yumursunuz, üflürsünüz budur. Bu qədər sadə, yəni, bu. Çox sadə olur. Lili öldürəcəklər bu dəqiqətlər, təpənə zədək. Lili, təpənə zədək alınmaq üçün. Necə də o tərəf? Yəni, sən çimizdirə. Dərmanlarını da vurmuşam bitkənə dərmanı. Ay, bu arada çox mənası video ola bilər. Deyər ki, bu ne cici videolar atır. Yəni, çölə çıxmır. Yəni, dağ ayrağı boşdur. Çölə çıxsaq yenə deyib, şəhərdə gəzmək falan edib, çəkə bilərdik. Çölə çıxmadığımıza görə aktivitə də yoxdur, bir action də yoxdur. Ona görə məcbur evdə nəsə cici şeylər edir. Bunların artıq çimməyə ehtiyacı yoxdur. Bir də zəhmət olmasa şərtdə yazmıyor. Mənə it verə bilərsə yazmıyor zəhmət olmasa. Artıq tərzdə xaiş edir. Quş tutsun sigaret döyür. Bu bir stəkansı döyür. Yəni, həm bala yoxdur. Gördüyünüz kimi hamısı böyükdür. Həm belə. Başqa da ideyanız varsa, fikriniz varsa çəkməyimi istədiyiniz. Deyin, çəkim. Ayə, çəkilin. Ayrıya çıxmadım. Və dur o tərəfə, pulsusan başqınayım. Belə dur oranı da sıxalım. Şılantı da bunlar yiyir, daha bu arada. Ona göre buradan oraya. Biraz en küçük köşe yani. Tasarım dibine kılıp. Bunlara bir köpeş video düzeltmek istedim. Fikrim var, bak bir şey gelecek işte. Buranın da dağdın. Hem buraya eve bitişikti hem de oradan yol var. Böyle o yolu kesim gelmeyelim. Ora kimi gedər, oranı təmizləyərəm. Orada bir dənə qəşək belə 4-5 itdik yer. Bir də futbol zad almaq fikrim var, bəlkə də qulüb. Azərbaycanda qulüb bilmirəm, var ya, tutur. Gələcəkdə də bu qulan, yəni deməyin ki, ged, sırazı bir dənə qulü al, onun qiymətini bilir ki, sən istəyəcək. Fikrim var, bir dənə qara, qap-qara futbol olsa, ondan almaq istəyirəm, bir də bəlkə qulüb. Türkiyəyə gedəm, getsək, bəlkə qulüb. Amerikanlı qulüb. Gəl, görmə, Bəs də bu qədər edir. Bunu editləmək də var, hoqqa deyib olamız. Baram səziyyət edəm. Gələn videoda görüşərik. Sağ olun. Hadi.